Verək hələlik Anara mikrofonu, zəhmət olmasa Ramin. Anarın 25 yaşı var, dediyimiz kimi. Doğma anası və atalığı tərəfindən evdən qovulub, deyir, atalığım bacıma da zülüm edir. Hər halda belə başa düşür ki, bu zülüm olsa da anan göz yumur. Mikrofona. Bəli. Bir bacı, bir qardaşdır. Bəli. Bəs o ikinci evliliyində ananın övladı varmı? Yəni, xeyr. Yoxdur. Xeyr. Bir bacı, bir qardaş elə. Siz bəli. Neçə yaşında anan ailə qurub? Sənin neçə yaşın var idi? Arsa 2 yaşı belə zat. 2 yaş. Bacın səndən böyükdür. Bəli. Onun neçə yaşı var? 27. Ailəlidir mi o? Xeyr, xeyr. O da ailəli deyil. Yaxşı, niyə atalığın belə hərəkət eləyir? Nəmin Allah. Sən döyüb mü heç? Bəli. Nə üstündə? Nəyə döyür də, döyür, təhqir edici sözlər deyir bizə. Aha. Təhqir edir, niyə xo durduq yerdə? Bəli, yəni. Atalığınla anan eyni yaşdadır, yoxsa balacadır? Xeyr, balacadır. Elə bil, hiss elədim onu. Neçə yaş balacadır? Arsa bir 10 yaşdadır belə. Ananın neçə yaşı var indi? Ananın arsa olar 45, 50 zavrula bəlkə. 79 təvəllüddür. 79 təvəllüddür. Mən bir dənə bir şey soruşum. 10 yaşda xanım balacadır. İşləyirdin sən rayonda? Bəli, 13 yaşımdan işləyirəm. 13 yaşında işləyirsən. Evə pul gətirirsən, amma ki atalığın səni istəmir. Xeyr, ev işləmişəm. İndi də deyir ki, ev işləməyimdir, hər şey mənimdir. Rayon icra başçısının göstərişinə elə torpaq verilib bizə baləcə vaxtdan. Anama, bacıma, bir atan də mənə. Atan rəhmətə gedib. Xeyr, xeyr, ayrılıblar. İndi gələcəksiniz o söhbətlərə. Atan niyə sahib çıxmadı sizə? Bax, bu vəziyyətdə. Sonra bu vəziyyətdə o vaxtlarım gətirib oradan anam bizi. Qoymuyub orada. Anam gətirib bizi. İndi atanla görüşürsən mi? Xeyr. Niyə? İstəyərsən mi atanla görüşməyi onunla? Belə hər görüşərəm istəyəm. Yəni, özümü gənsəm yetişəm. Neçə vaxtı görmürsən atanı? Azıca 5-6 il olar. Aliment verib vaxtilə atan? Xeyr. Vermir. İndi məsələ ondadır ki, 25 yaşı var, qaqaş gəlir, deyir ki, atalığım, anam mənə ev vermir, mənə evdən çıxardır. Və məni döyürlər, zülüm edirlər. Məni döyürlər, zülüm edirlər. Özü də Bakıda işləyirdiniz, deyil mi? Bakıda yaşamırlar ki onlar. Xeyr. Rayonda yaşayırlar da. Qardaşım, 14 yaşından mən kətdən çıxmışam. Neçə yaşından evdən çıxmışsa işləməyə başlamışam? 18 yaşından. Sənin atanın var, dövlətinə ehtiyacın var. Nəyi var ki, nədən? Burada oturanların böyük əksəriyyəti, kimin atana, evinə ehtiyacı var? Biz 8 övladı deyək, gəlmişsən, görmüşsən, imarəti. Sən deyə öz bacın qardaşının altına çıxacaqsın, Allah hamd olsun. Həmin imarəti biz atamızın böyük bir həyətində verdik axırıncı qardaşımıza. Hamımız çıxdıq. Çıxmasaydı birinin də evi olmazdı indi. Çıxmasaydı xaricdə hərəsinin öz uşaqlarına, hətta nəvələrinə də ev ala bilməzdi. Bu. Nə olsun, Ayşe, biz təcrübə üçün yaxşı cəhət olsaydı, alim, yaxşı cəhət olsaydı, elə onların kəndindən misal gətirərdim. Ay qurban olur. Birinci problem ondaydı ki, bu ana ayrılandan sonra həyatına ikinci bir atalığı gətirir. Bir dəqiqə, heç bir atalıq, heç bir atalıq ata ola bilməz. Hər bir atalıq gələndə övlada, öz doğma övladı deyil ki, işgəncə verir. Bütün günahların, bütün problemlərin kökündə dayanan sənin anandır. Bəli, anadır. O deyilə, boşanan kimi bunu tapdı. Alim, xeyr. Elə kişi var ki, elə kişi var ki, evə gələndə gəlir, bilir, bilir, gəlir ki, 3 dənə uşaq var. Sura xanımın eyni aqibəti yaşı var. 3 dənə uşaq var, 2 dənə uşaq var. Onu mən girləyir, deyir, bu mənim evladımdır. Amma elə anadadır hamısı. Ana nətər təqdim edir evladlarını. Mən bu günahı, niyə bu boyda oğlan da atası ilə görüşmür? Özü də deyir, 5 il, 6 ildə atamı görmürəm. Deməli, atasını görmürəm. Siz də ikinci dəfə evləndiniz, o oğlunuz ağamiyə qarşı atalığı nəsə bir yanlış hərəkət edibmi? Zülüm edibmi? Mənim birinci yoldaşım da rəhmətə gedəndə, mənim ondan da qabaq xəstə idi, mənim uşaqlarım da getdilər və rəhmətə gedəndə də uşaqlar getdilər, halallıq suyu tökdülər də belə başına və buna heç bir şey baxmadı. Məhbət xanım, mikrofonu götürün orada, bax. Hər bir günah anasındadır. İndi qayıdacam bu söhbətə, sizə sual verirəm, amma bir söz deyim sonra. Ananın 45 yaşı var, belə hesabladıq. Sənin də 3 yaşın olanda anan evlənib, dəqiq. Dəqiq, bəli. Onda anan neçə yaşında evlənir, 10 yaşda oğlan balaca? Bir dənə bunu hesablayaq, çox xahiş edirəm. Bunun 25 yaşı var. Ananın da 45 yaşı var. Ana onda 22-24 yaşında neçə yaşındakı oğlanla evlənib? Sən nəsə yanlış deyirsən burada. Yanlış. Onun nə dəxli var? Dəxli çoxdur. Nə dəxli var? Ya da o, bax, mən məsələm. Qoy Məhbət xanımdan soruşayım, belə halda uşaqların hüquqları qanunla necə qorunur? Amir müəllim, söhbət
Uşaq deyiriksə, 18 yaşı bugün tamam olana qədər olandan gedir. Artıq bu uşaq deyil. 18 yaşından sonra nə atıya, nə anıya, nə də atalığın verdiyi sədəqəyə ehtiyacın yoxdur. Qaldı deyirsən, o ev bizimdir. Bu, o vaxt sizin olacaq ki, Allah eləməsin, anan dünyasını dəyişəndə vərəsə kimi ora daxil olacaqsınız. Hələ siz sadəcə o evdə kirayəşin qala bilərsiniz. Qalmaq sifətimiz də bundan ibarətdir. Lakin sənin 25 yaşın var. Səni heç bir ana və atalıq saxlamaq iqtidarında deyil. O gözəl ünsiyyət və münasibəti valideynlə sən qurmalıydın. Xoşun gəlmədi, oğlum. Münasibətiniz alınmadı, zəhmət çək, ged işdə. Ev kirayə tut, ayrıca yaşa. Bundan ötəri qanun heç kəs itham eləmir. Nə qədər anasan... Uşaqları qorumaq hüququndan gedir. Mənim dəyəri əzizim, böyük professorum, böyük vəkilim. Bir ögey atıya görə. Uşaqlar çöldə də mi qalmalıdır? Sabahın da gəsə birinin başını kəsir. Amin. Amin. Nə təəssüf ki, bizim qanunumuz uşaq o adamlara deyir ki, onları müdafiə edir ki, onların 18 yaşı tamam olmasın. Deməli, 18 yaşından sonra bir ata kəsinlər, adam öldürsünlər, baş kəsinlər. Yox, baş kəsinlər. Kim deyir eləsin? Amin, Amin müəllim. Öz evində anasının aldığı evdə qala bilmir. Atalıq qalsın uşaq üçün. Amin müəllim. Çox üzr istəyərək deyirəm. Bizi qoruyan və hamı bunu bilsin, ölkədə hər kəsdən, prezidentimizdən də birinci yuxarıda dayanan bizim ali qanunlarımızdır. Qanun müdafiə edir, 18 yaşı tamam olana qədərləri onun haqqında düşünür. Dünyanın hər yerində o bizik, 50 yaşında oğlanları da qoltuğumuzda gəzdirir, Aydınxan müəllimin söz olmasın. Və onları biz, mama, bu da bu 25 yaşında bu cür qətli törədənin də o qədər valideyn qoltuğuna sığındı ki, oğlum, bilmədi ki, bu dünyanın başqa üzü də var. Yəni, neyinə məldi valideynlər? Düzdür, bizim o dəyərlərimiz valideyn var, həqiqətən şey Məhbət xanım düz deyir. Bu analar böyüdürlər, sonra onun üçün ev mübahisəsi aparırlar. Daş, qum, sement, şefer, nə bilmək, bunu daşıyım, qum gətirib. Bir də görürsən, ananın orada 60 yaşı. Bəzi valideynlər 30 yaşını keçmiş oğlunun pəncərəsinin dərdini çəkir. Aman Allah, kim bilirəsən orada? Yox, ögə yata evdə oturacaq. Ananın aldığı, dövlətin verdiyi evdə... Mən buradan aparcının atasına... Gəlin ögəyə tutmalıdır, bu küsüyə atılmalıdır. Hani bir dəqiqə vardır. Amma bunu hesabladıq bizim əməkdaşlarımız. 27 yaşında qızı hesablasaq... 27 yaşında özüm tikmişəm. Evimiz adı özüm tikmişəm, hər şey özüm tikmişəm. 27 yaşında, bir dəqiqə, xanımın yaşını çıxanda... Ay, Anar, bir dəqiqə deyəcəksən, xanımın yaşını çıxanda, onda xanım özü 18 yaşında ikinci dəfə evlənib. Valla, mən oğlanın hesabına inanmıram. Yox, bu ev tikəcək, ögə yana gəlib oturacaq. Necə, ana, sən tikimsən deyirsən? Bəli, mən tikmişəm. Neçə yaşında tikimsən ki? 13 yaşında mən işləyirəm. Ay, yaxşı, sən Allah. Sübutlarım var. Ola bilər 13 yaşında. 13 yaşından sən, ola bilər. Bir dəqiqə, 13 yaşından sən iPhone istehsal edən şirkətin prezidenti deyildin ki, ev tikmək, bir ev tikmək üçün sən bilirsən, adam nə qədər əziyyət çəkir. Ay, qardaş, günə 20 manata işləsə, elə olacaq, rayon yeridir, bu inandırıcıdır. Gəl, bizi aldatmayaq. Hə, günə 6 manata. Ay, qardaş, villa tikdirməyib və bir daxma qalır. Anar, sən öz ananın ailəsini dağıtmaq istəyirsən. Ay, qardaş, öldə yatadır o. Xoşbəxtini istəmirsən. Hansı ailədən söhbət gedir? Adamı, incimə qardaşım, səni, əzizim. Sağ olaydın sən. Nə ana maraqlandırır, nə ata maraqlandırır, nə ailə dəyərləri maraqlandırır. Səni, lap tutalım, sən tikmişsən. Tikdiyin o ev maraqlandırır. Və salam, bunu boynuma al. Deyilə ki, mən gəlmişəm. Və bütün dünyada da xüsusi mülkiyyət müqəddəs sayılır. Gəlmişəm, 13 yaşında işləmişəm, ev tikmişəm, o ev tikmişəm. İşlədiyi evdə qalır. Bakıdadır, Şuşada deyil, Bakıda işləyir. Oturda gəlir, işləyir evinə çölə yapar. Alim bəy, siz o adamın, o adamı bu yaşa qədər gətirən atalığına hörmət də yanaşmalısınız. Nəyə hörmət? Ona çox sağ ol deməlisiniz ki, bunu internata verməyib, bunu digər atalar kimi küçələrə atmayıb. İşləməyə hamı onu çəkir. Və kim böyüdü? Nə fərq? 200 manatda adam böyüyər, ay qardaş. Ay qardaş, onun ev kimində ananın evidir, ana. Anamın adına deyib, onun imayəndəsində iki nə uşaqdır bizik. Atalıq heç ondan zaksızda da deyil, heç üstündə də deyil. Qeydiyyatı da yoxdur. Ana sənə evi verir, ana çıxardır səni. Bir araşdır, nəticəli gör sonra. Abil müəllim, qarşı tərəfi dinləyə. Dinləyəcək, tələsmirik ona, çox xahiş edirəm. Amma burada bir məsələ var, bir dəqiqə. Agil müəllim, az mı uşaq var 13-14 yaşında işləyir? Bu dəqiqə göyə yoxdur mu? O maşın yuma, avto yumada uşaqlar var ki, günə 40 manat, 30 manat. Hər şeydən öncə, mən bizi izləyən tamaşaçılara salam deyirəm.
var işleyenler ama o simvolik bir işlemekti. Ondan ne ev tikmek olar, ne maşın almak olar. Gəlin real olaq. Yəni istisna kimi ola bilməz. Yox, yox. Ay qardaş. Mən qəti inanmıram ki, 13 yaşda olsa gedib o qədər pul qazansın ki. Yaxşı, mən evə özü ev tiksin. 400 manat, 300 manat pul yollayan vaxt. Nə tər o ayı 300-400 manat pul yollayır. Vallahi. Mən onda elə isə özüm yığıb özümə. Sənin dərdin başqa şeydir. Yox, haydi. Mən demirdilər, məni yalladırdılar. Onda onlar dələduz maşenlik. Anar, anar sən, ana səni güc bala edib 300 mi qazandı? Bəs sən demədin ki, biz sosial alırıq. Sənə güc bala ilə məcbur eləyir. Hadi səni məcbur eləmir. Bir dəqiqə, bir dəqiqə deyəcəm Məhəbbət xanım. Anar, bəs sən deyirsən biz sosial alırdıq, onunla dolanmışıq. A, alim müəllimə dedi ki, onun vaxtını 60 biz onunla dolanmışıq, atalıq baxmayıb. Doğrudur oğlum. Bəs onun müqabilində sən nələr qazandı ki, evdə tikdin? Biz bir toyuq damı tikə bilmərik. İşləyirəm, nə işləməsəm deyə. Sən kim işləyirsən? Ay 600 manat. Ay 600 manat. Sən qaqaş yiyib içmirsən, ev pulu vermirsən. Bir hanə 600 manat maaş almır. Nə bir internet pulu vermirsən. 10 gildə qalırdım, mən kirə pulu zad vermirdim. Ayso, yemək içmək isə adam sorda olurdu. Ayso, göndərdim 500 manat, 600 manat olar pulu, 300 manat da yollurdu. Qohum sənə borcudur, onun evində qala qala pulu arvada, anana, indi bəyənmədi, anana göndərdi, atalığa göndərdi. Nə mi axırı belə olacaqdı, bilmirəm. Aydıxan müəllim, bir dəqiqə çox üzr istəyirəm. Anar, sən nə istəyirsən indi Amil müəllimlə? Yurdumuzu versin, atalıq bizlə niyə qəb atalıq bizim evimizdə oturmalıdır? Yurdumuzu versin nə deməkdir? Ya evimizi versin bizim. Anam qalır, anamı da baxıram, qalsın evdə. Mən demirəm ki, anamı baxmıram, anamı çölə atıram. Onu istəyə bilməzsən. Onu sənin hələ istəmək hüququn yoxdur. Bir. Sən onda gərəmək yoxdur. Bir, xahiş edirəm, Ali. Anar, onu ərə gedib, o düzdür, ər ora gəlib, o evə. Bir dəqiqə, yaxşı Elif. Ərə getmək və yaxud kişilər kənarda evlənir, o yaxşıdır. Ana gənc yaşından oturub tək qalmayıb, qapı-qapı gəzib, pis işlər görməyib. Kimin nəsə birgə yaşayırsa, halal olsun o qadına. Bu bir. İkincisi, sən əgər oradan payını istəyirsənsə, zəhmət olmasa sivil formada məhkəməyə müraciət edəcəksən. Belə, məhkəmə siz buradasınızsa, təbii ki, bu gün vəkillərimiz var, verəcəyik. Onu, o nöqtədir. Necə verə bilər? Onlar bura gəlib. İndi necəsini Məhəbbət xanım deyəcək? Hər halda 600 manat da deyir qazanıram. Bəzi məqamlar var anarla bağlı. Bir qısa aramız var. Tez çıxaq reklama qayıdaq tez.